Salam əziz xanımlar, sizinlə mən Fabelik şirkətinin Rubin direktoru Tünzalədir. Bugün sizə Fabelikdə dəriyə qulluq seriyasından Garderika 40+ kremlər haqqında məlumat vermək istəyirəm. İlk öncə qeyd edim ki, Garderika seriyasının məhsulları quru, həssas və qarışıq dəri tipləri üçün nəzərdə tutulmuşdur. Garderika seriyasının məhsulu üz yumaq üçün köpük. Bu köpüyü istifadə etdikdə üzünüzdəki quruluq hissinin yüngül ardından qaldırılmasını görəcəksiniz. Və mükəmməl zəngin tərkibə malik olan dekolte kremi. Dekolte kremi istifadə etdikdə sizin dərinizdə olan dərin qırışların açılmasını və yeni qırışların əmələ gəlməsinin qarşısı alınacaq. Garderika seriyasında gözəl məhsul olan üz maskası. Bu maskanı istifadə etdikdə sizin üzünüzdəki nəmlənmənin şahidi olacaqsınız və üzünüzün yorğunluq hissi götürüləcək və elastikliyi artacaq. Garderika seriyasında gecə və gündüz kremləri iki cürdür. Ultra qidalandırıcı tərkibli gecə və gündüz kremi. Bu kremi istifadə etdikdə dərinizdəki susuzlaşma aradan qaldırılacaq və dərinin elastikliyi artacaq, qocalmanın qarşısı alınacaq, dərin qırışların açılması və yeni qırışların əmələ gəlməsinin qarşısı alınacaq. Həmçinin dehidratasiya bərpa olacaq. Və Garderika seriyasında qatılaşdırılmış hüceyrə əsaslı gecə və gündüz kremi vardır ki, bu gecə gündüz kremi istifadə etməklə antioksidant təsirə malik olacaq dəriniz və dərinin nəfəs funksiyası bərpa olunacaq. Həmçinin Garderika seriyasında göz ətrafı kremi istifadə etdikdə gözünüzün altındakı dərin qırışların, səthi qırışların açılmasının və yeni qırışların əmələ gəlməsinin qarşısını alacaqsınız və gözün ətrafındakı qara kölgələrin tədricən yoxa çıxmasına nail olacaqsınız. Əziz xanımlar, Fabelik məhsullarından Garderika seriyasından siz də istifadə edin və həmişə təravətli və baxımlı olun.